Salam əziz tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk istəyən liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz Hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Biz 21-ci əsr dünyasının elm və texnologiya sayəsindəki inkişaf və marağını nəzərə alaraq profil kimi texnologiya və mühəndisliyi seçdik. Biz öz hədəf konseptimizlə Azərbaycan özəl təhsil sistemində bir ilkə imza atmağı qarşımıza hədəf qoyduq. Biz elmi əzbərləyərək yox, toxunaraq öyrədirik. Çünki biz bir STEM liseyiyik. Bugünkü dərsimiz adi kəsrlərdir. Adi kəsrlər vahidin bir və ya bir neçə bərabər hissəsinə deyilir. Adi kəsrlər M bölünsün N şəklində yazılır. Burada M sürət, N isə məxrəc adlanır. Məxrəc vahidin neçə bərabər hissəyə bölündüyünü, sürət isə nə qədər hissənin götürüldüyünü göstərir. Kəsrlər anlayışında düzgün kəsrlər, düzgün olmayan kəsrlər vardır. Sürəti məxrəcindən kiçik olan kəsrlər düzgün kəsrlərdir. Məsələn, 4-də 3, 15-də 7, gördüyümüz kimi sürətlər məxrəcdən kiçikdir. Bütün düzgün kəsrlər vahiddən kiçikdir. 4-də 3 kiçikdir 1, 15-də 7 kiçikdir 1. Sürəti məxrəcindən böyük və ya bərabər olan kəsrlər düzgün olmayan kəsrlərdir. Məsələn, 4-də 5, 7-də 18, 9-da 9 və s. Bütün düzgün olmayan kəsrlər ya vahidə bərabər olur, ya da vahiddən böyük olur. Kəsrin əsas xassəsi. Kəsrin əsas xassəsi odur ki, kəsrin sürət və məxrəcini eyni ədədə vurduqda bizim kəsrimizə bərabər kəsr alınır. Məsələn, bir nümunə yazaq. Birinci vurma ilə bağlı nümunə yazacaq. Məsələn, bizim kəsrimiz 4-də 3-dürsə, biz sürətimizi və məxrəcimizi eyni natural ədədə vursaq, məsələn, 2-yə vuraq. Bu zaman biz 8-də 6 kəsrini alacaq ki, 4-də 3 bərabərdir 8-də 6. Yəni, kəsrimizin qiyməti dəyişməz. Vurmaqdan danışdıq, indi bölməkdən danışaq. Məsələn, 24-də 16 kəsrim. Burada biz kəsrimizin sürətini və məxrəcini eyni natural ədədə bölsək, yenə məsələn 2, 24 böl 2, 12, 16 böl 2, 8, alacaq 12-də 8, 24-də 16 kəsri, 12-də 8 kəsrinə bərabərdir. Biz bu qayda ilə yenə davam edə bilərik, yenə 2-yə bölə bilərik, 6, 4, yenə bərabərdir, yenə bölsək 3-də 2. Deməli, kəsrimizin əsas xassəsi kəsrin sürət və məxrəcini eyni bir natural ədədə vurduqda və ya böldükdə həmin kəsrə bərabər kəsr alınır. İndi isə biz kəsrin ixtisarından danışacağıq. Kəsri ixtisar edərkən adi kəsrin sürət və məxrəcini onların əbobuna bölməklə biz ixtisar əməliyyatını apara bilərik. Məsələn, 77-də 11 kəsrini ixtisar eləmək istəsək, 77 ilə 11-in əbobunun 11 olduğunu bilirik, çünki 11 77-nin bölənidir. Deməli, biz 77-də 11 kəsrini 11-ə ixtisar aparacaq və 7-də 1 kəsrini alacaq. Digər bir nümunə, məsələn, 120-də 45 yazsaq, 15-ə ixtisar aparsaq, 8, 3. 8-də 3 kəsrini almış olarıq. İndi biz kəsrlərin müqayisəsindən danışacağıq.
Müqayisədən danışanda biz 3 növ müqayisəyə baxacağıq. Məxrəcləri bərabər olan kəsirlərin müqayisəsi, sürətləri bərabər olan kəsirlərin müqayisəsi və məxrəcləri və sürətləri müxtəlif olan kəsirlərin müqayisəsi. Birinci biz məxrəcləri bərabər olan kəsirlərin müqayisəsindən danışacağıq. Əgər kəsirlərimizin məxrəcləri bərabərdirsə, sürəti böyük olan kəsir böyük olur. Məsələn, 8-də 5 kəsri və 8-də 3 kəsri varsa, gördüyümüz kimi məxrəclərimiz bərabərdir. Sürətlərimizdən 5 böyük olduğu üçün 8-də 5 kəsri 8-də 3 kəsrindən böyük olmuş olur. Və yaxud da 12-də 10 kəsri və 12-də 11 kəsrini yazsaq, yenə məxrəclərimiz bərabərdir. 11 10-dan böyük olduğu üçün 12-də 11 kəsri 12-də 10 kəsrindən böyük olacaq. İndi isə biz sürətləri bərabər olan kəsirlərin müqayisəsinə baxaq. Əgər kəsirlərimizin sürətləri bərabərdirsə, o zaman məxrəci kiçik olan kəsir böyük olur. Məsələn, yazsaq 9-da 7 və 12-də 7. Gördüyümüz kimi sürətlərimiz bərabərdir. Məxrəci kiçik olan kəsir böyük olacaq. Yəni 9-da 7 kəsri 12-də 7 kəsrindən böyük olacaq. Yenə bir nümunəyə baxaq. 21-də 15, 36-da 15. Yenə gördüyümüz kimi sürətlərimiz 15-ə bərabərdir, yəni eynidir. Amma 21-də 15 kəsrinin məxrəci 36-da 15 kəsrinin məxrəcindən kiçikdir. Buna görə də 21-də 15 kəsri 36-da 15 kəsrindən böyük olacaq. Sürət və məxrəcləri müxtəlif olan kəsirləri müqayisə etmək üçün biz iki üsuldan istifadə edə bilərik. Ya həmin kəsirlərin məxrəclərini bərabərləşdirərik, ya da həmin kəsirlərin sürətlərini bərabərləşdirərik. Məsələn, 7-də 2 və 10-da 3 kəsirlərinin əgər biz məxrəclərini bərabərləşdirmək istəsək, ortaq məxrəc olaraq 70 ədədini götürərik. 7-də 2 kəsrini məxrəcini 70-ə gətirmək üçün məxrəcini və sürətini ona vuracağıq və alacağıq 70-də 20 kəsrini. 10-da 3 kəsrini yenə məxrəci 70 olan kəsr kimi göstərmək istəsək, bu zaman biz sürətini və məxrəcini 7-yə vuracağıq. Yəni, nəticədə 70-də 21 kəsrini alacağıq. Və gördüyümüz kimi, məxrəcləri bərabər olan, sürətləri isə müxtəlif olan kəsrlər aldıq. 21 20-dən böyük olduğu üçün 70-də 21, 70-də 20 kəsrindən böyükdür və buradan biz alırıq ki, 10-da 3, 7-də 2 kəsrindən böyükdür. İndi isə biz bu kəsirlərin sürətlərini bərabərləşdirib müqayisə edəcəyik. 7-də 2 və 10-da 3 kəsrinin sürətlərini eyni ədədə gətirmək istəsək, bu 6 olar. Yəni, sürətini və məxrəcini 7-də 2 kəsrində 3-ə vuracağıq, alacağıq nəticədə 21-də 6. 10-da 3 kəsrini sürəti 6 olan kəsir kimi göstərmək istəsək, 2-yə vuracağıq və nəticədə 20-də 6 kəsrini alacağıq. Nəticədə biz 20-də 6 və 21-də 6 kəsrlərini aldığımıza görə, yenə görürük ki, sürətlərimiz eynidir, məxrəci kiçik olan kəsir böyük olduğu üçün 20-də 6, 21-də 6 kəsrindən böyük olacaq və yenə də alacağıq ki, 10-da 3 kəsri 7-də 2 kəsrindən böyükdür. Qarışıq ədəd nədir və qarışıq ədədi düzgün olmayan kəsrə necə çevirərik? Əgər bizim kəsrimiz tam və kəsr hissədən ibarətdirsə, bu qarışıq ədəd adlanır. Qarışıq ədədi biz düzgün olmayan kəsrə çevirmək istəsək, biz kəsrimizin tam hissəsini məxrəcə vurub, sürəti toplayacaq və sürətdə yazacaq, ancaq məxrəcimizi olduğu kimi saxlayacaq. Məsələn, 4 tam 3-də 2 kəsrimizi biz düzgün olmayan kəsrə çevirmək istəsək, 4-ü 3-ə vurub, üzərinə 2-ni gələcəyik və nəticədə 3-də 14 kəsrini alacaq. Qarışıq ədədi düzgün olmayan kəsri çevirməkdən danışdıq. İndi isə düzgün olmayan kəsri qarışıq ədədə necə çevrilir, ondan danışacaq. Əgər bizdə 3-də 14 kəsri varsa, bu bilirik ki, sürəti məxrəcindən böyük olduğu üçün düzgün olmayan kəsirdir. Biz düzgün olmayan kəsri qarışıq ədədə çevirmək istəyəndə 14-ü, yəni sürəti məxrəcə böləcəyik, nəticədə qismətdə 4, qalıqda isə 2 alırıq.
Ve bu zaman biz qismette aldığımız ədədi tam hissəyə, bölünənimizi məxrəcə, qalığımızı isə surətdə yazırıq. Yəni 3-də 14 düzgün olmayan kəsri qarışıq ədədə çevirmək istəsək, bu ədəd 4 tam 3-də 2 olacaq. Biz adi kəsirlər üzərində toplama, çıxma, vurma, bölmə əməllərini yerinə yetirə bilərik. Birinci, kəsirlərin, adi kəsirlərin toplaması qaydasından danışacağıq. Əgər yenə burada 3 məqam var, məxrəcləri bərabər olan kəsirləri toplayarkən, məxrəcləri biz olduğu kimi saxlayıb, surətləri toplayacağıq. Məsələn, 12-də 7 üstə gəl 12-də 3 kəsrini hesablamaq istəsək, məxrəcimizi olduğu kimi saxlayacağıq, yəni 12, surətlərimiz 7 üstə gəl 3, 10. Nəticədə 12-də 10 kəsr alınır və biz bu kəsri ixtisar eləsək, 6-də 5 kəsrini almış olarıq. Məxrəcləri müxtəlif olan kəsirləri toplamaq üçün əvvəlcə ən kiçik ortaq məxrəcə gətirməliyik bu kəsirləri və sonra yenə eyni qaydada məxrəcləri bərabər olan kəsirlərin toplanması kimi toplayacağıq. Məsələn, 8-də 5 üstə gəl 7-də 4 kəsrini toplamaq istəsək, biz ortaq məxrəc olaraq 56-nı götürəcəyik. 7 ilə 8-in qarşılıqlı sayda olduğunu bildiyimizə görə onların ortaq məxrəcini, ən kiçik ortaq məxrəcini onların hasilini götürəcəyik. Məxrəcimiz 56, 5-i 7-yə vuracaq 35, üstə gəl 4-ü 8-ə vuracaq 32. Nəticədə 56-da 67 kəsrini alacaq. Və biz bu kəsri qarışıq ədəd kimi yazsaq, 1 tam 56-da 11 olacaq cavabımız. Biz əgər qarışıq ədədləri toplamaq istəsək, bu zaman tam hissələri ayrı, kəsr hissələri isə ayrı toplayıb, sonra yenə nəticələri toplamaq lazımdır. Məsələn, 5 tam 3-də 2 və 4 tam 7-də 4-ün cəmini tapmaq istəsək, bu zaman tam hissələri ayrıca toplayarıq, 5 üstə gəl 4 və kəsr hissələri ayrıca toplayarıq, 3-də 2 üstə gəl 7-də 4. Yenə kəsirlərimizin məxrəcləri müxtəlif olduğu üçün bu zaman biz həmən kəsirlərimizi ortaq məxrəcə gətirəcəyik, 21 olacaq. 21, 2 vurulsun 7, üstə gəl 4 vurulsun 3. Yəni, 9 üstə gəl 21-də 26. Yenə davam eləsək, 9 üstə gəl 1 tam 21-də 5 olacaq. Qarışıq ədədə çeviririk və nəticəmiz 10 tam 21-də 5 olacaq. İndi isə biz kəsirlərin çıxılmasından danışacağıq. Kəsirlərin çıxılmasında da məxrəcləri bərabər olan kəsirləri çıxarkən, məxrəc olduğu kimi saxlanılacaq və azalanın surətindən çıxılanın surətini çıxacaq. Məsələn, 35-də 9 çıx, 35-də 4 hesablamaq istəsək, məxrəci olduğu kimi saxlayırıq, surətimizdən 9-dan 4-ü çıxacaq və cavabı 5 alacaq. 35-də 5 kəsrini 5-ə ixtisar aparsaq, 7-də 1 kəsrini almış olarıq. Məxrəcləri müxtəlif olan kəsirləri biz çıxmaq istəsək, bu zaman yenə biz ən kiçik ortaq məxrəcə gətirməliyik. Məsələn, 14-də 9 çıx, 8-də 5 hesablamaq istəsək, bu zaman onların ortaq məxrəcini 56 götürürük və surətlərdə 9-u 4-ə vurub, 5-i isə 7-yə vurub fərqini tapırıq. Yəni, 56-da 36 çıxılsın 35, nəticə isə 56-da 1 olacaq. Qarışıq ədədlərin çıxılması. Qarışıq ədədlərin çıxılmasında iki fərqli məqam var. Birinci, azalanın kəsr hissəsi çıxılanın kəsr hissəsindən böyükdürsə, biz azalanın tam hissəsindən çıxılanın tam hissəsini çıxıb, üzərinə azalanın kəsr hissəsi ilə çıxılanın kəsr hissəsinin fərqini gələcəyik. Məsələn, bir nümunə üzərindən baxsaq, 7 tam 5-də 4 çıxılsın, 2 tam 3-də 2-ni hesablamaq istəsək, 7 çıx 2 üstə gəl, 5-də 4 çıxılsın 3-də 2, biz artıq ortaq məxrəcə gətirib 15 yazırıq. 15-də 12 çıxılsın 15-də 10, edəcək 5 üstə gəl 15-də 2, bərabərdir 5 tam 15-də 2. Əgər bizdə azalanın kəsr hissəsi çıxılanın kəsr hissəsindən kiçikdirsə, bu zaman azalanın tam hissəsindən bir vahid götürüb kəsr hissəsinin üzərinə əlavə edəcəyik. Sonra eyni qaydada çıxacaq. Məsələn, 16 tam 5-də 3 çıx, 3 tam 8-də 5 hesablamaq istəsək, kəsirlərin
kəsr hissələrini ortaq məxrəcə gətirib 40-da 24, 40-da 25, biz görürük ki, 40-da 24, 40-da 25 kəsrindən kiçikdir. Buna görə biz tam hissəmizdən bir vahidi kəsr hissəmizə əlavə edirik və bu zaman 40-da 64 əldə edəcəyik. 15 tam 40-da 64, çıxaq 3 tam 40-da 25. Yenə tam hissələrimizi çıxırıq, 15 çıxaq 3, üstə gəl 40-da 64, çıxaq 40-da 25. Nəticəmiz 12 tam 40-da 39 olacaq. İndi isə biz kəsrlərin vurulmasından danışacaq. Kəsrlərin vurulmasında, əgər biz iki adi kəsri vurmaq istəyiriksə, bu zaman surəti surətə, məxrəci məxrəcə vurub yazmaq lazımdır. Əgər biz ümumi şəkildə yazmaq istəsək, A, B-də A vurulsun, D-də S kəsrini, A vurulsun, S bölək, B vurulsun, D şəkildə hesablayacaq. Məsələn, bir nümunəmizə baxsaq, 8-də 3, vuraq 5-də 2, bərabərdir. Məxrəcləri bir-birinə vururuq, 8 vur 5, surətləri bir-birinə vururuq, 3 vurulsun 2. Yəni, nəticəmiz 40-da 6 olacaq. İxtisar eləsək, 20-də 3. Əgər biz qarşıq ədədləri bir-birinə vurmaq istəsək, bu zaman qarşıq ədədlərimizi düzgün olmayan kəsrə çevirəcəyik və yenə adi kəsrlərin vurulma qaydasını tətbiq eləyəcəyik. Məsələn, 4 tam 5-də 4 vurulsun 2 tam 3-də 2. Bu zaman 4 tam 5-də 4-ü düzgün olmayan kəsrə çevirsək, 5-də 24 vuraq, 2 tam 3-də 2 kəsrini düzgün olmayan kəsrə çevirsək, 3-də 8 bərabərdir. Yenə məxrəclərimizi bir-birinə vururuq, 5 vuraq 3, surətləri bir-birinə vururuq, 24 vur 8 və biz buradan ixtisar edib alırıq ki, 5-də 64 və bərabərdir 12 tam 5-də 4. Əgər biz qarışıq ədədi natural ədədə vurmaq istəsək, bu zaman natural ədədi olduğu kimi saxlayıb, qarışıq ədədimizi düzgün olmayan kəsrə çevirməliyik. Məsələn, 4 vurulsun 5 tam 7-də 2 hesablamaq istəsək, tamımızı surətimizə vuracaq, məxrəci olduğu kimi saxlayacaq. 4 vurulsun 37, məxrəcdə isə 7. Nəticəmiz 7-də 148, onu da qarışıq ədədə çevirsək, 21 tam 7-də 1. İndi isə biz kəsrlərin bölünməsindən danışacaq. Adi kəsri adi kəsrə bölmək üçün bölünəni bölənin tərsi olan kəsrə vurmaq lazımdır. Məsələn, bir nümunə üzərindən baxsaq, 6-da 5 bölünsün 4-də 3 hesablamaq istəsək, 6-da 5 vurulsun, 4-də 3 kəsrini bilirik ki, tərsi 3-də 4 kəsridir. 6-da 5 vurulsun 3-də 4, nəticəmiz 18-də 20 alınacaq və biz bunu ixtisar etsək, 9-da 10 kəsrə olacaq. Qarışıq ədəd kimi də yazıb, 1 tam 9-da 1 yazacaq. Qarışıq ədədləri əgər biz bir-birinə bölmək istəsək, bu zaman hər iki qarışıq ədədi düzgün olmayan kəsrə çevirib, yenə adi kəsrlərin bölünməsi qaydasını tətbiq edəcəyik. Məsələn, 4 tam 3-də 2 bölək 2 tam 5-də 1. Bərabərdir, 4 tam 3-də 2 kəsrini 3-də 14 düzgün olmayan kəsrinə çeviririk, 2 tam 5-də 1 kəsrini 5-də 11 düzgün olmayan kəsrinə çeviririk. 3-də 14 vuraq 11-də 5, yəni 5-də 11 kəsrinin tərsi, bu zaman nəticədə 33-də 70 kəsri alınacaq, o da bərabərdir, 2 tam 33-də 4. Əgər biz kəsrlərdən danışdıqsa, bu zaman ədədin hissəsinin və hissəsinə görə ədədin tapılması anlayışlarından da danışmalıyıq. Əgər biz ədədin hissəsini tapmaq istəyiriksə, bu zaman ədədi hissə göstərən ədədə vurmalıyıq. Əgər hissəsinə görə ədədi tapmaq istəyiriksə, bu zaman ədədimizi hissə göstərən ədədə bölməliyik. İki nümunə üzərindən baxaq. Məsələn, 28 ədədinin 4-də 3 hissəsini tapmaq istəsək, bu zaman 28-i hissə göstərən ədədə vuracaq. Bu, ibtidai sinifdə keçirilən məxrəcə bölüb, surətə vururuq anlayışı ilə eynidir. 28 vur 3 böl 4 olacaq, yəni nəticəmiz 21 olacaq. Əgər biz hissəsinə görə ədədi tapmaq istəsək, yəni nümunə üzərindən baxaq, 5-də 2 hissəsi 40 olan ədədi tapmaq istəyirik. Biz bu zaman ədədimizi hissə göstərən ədədə böləcəyik. Məsələn, 40 bölünsün 5-də 2. Biz bilirik ki, natural ədədi adi kəsrə böləndə biz bölünənimizi bölənin tərsinə vurmalıyıq. 40 vurulsun 2-də 5, o da edəcək 100. Hörmətli tamaşaçılar, bugünkü adi kəsrlər mövzumuz bu qədər.
Xatırladım ki, dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Hədəf Liseyi Azərbaycanın ilk istəyən liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Sağ olun.